Nazir bəy, prezident seçkilərindən sonra Azərbaycan siyasi mühitində bir qədər qırğınlıq yaranıb. Sizcə bu nə ilə əlaqədardır? Hər bir seçki vaxtı bir fəallıq olur. Bütün seçkilərdə belədir və seçkidən sonra da fəallıq biraz azalır. Bu da təbii ki, bununla bağlıdır. Gələcəkdə neçə zaman sonra düşünürsünüz ki, yenidən bu fəallıq artacaq? Ümumiyyətlə, Azərbaycanda siyasi fəallıq həmişə seçkilərlə bağlı olub. Seçkilər ərəfəsində cəmiyyətin müxtəlif siyasi, ictimai təbəqələri fəallaşır və da ümumi cəmiyyətə təsir edir. Amma bu, Azərbaycan da, deyək ki, bütün dünya kimi dəyişib, xaricdə kifayət qədər artıq sözünü deyə bilən qruplar da belə gəlib, onlar sosial şəbəkə üzərindən fəaliyyətlərini davam etdirirlər. Azərbaycanda da siyasəti dəyişmək istəyən, siyasətə yenilik gətirmək istəyən, ümumiyyətlə, Azərbaycanda artıq yeni bir siyasi önəmin başladığı düşüncəsində olan insanlar da fəallığını azaltmır. Şəxsən bizim fəallığımız azalmayıb, azalmayacaq da. Və baxıram ki, digər siyasi partiyalarda da müəyyən fəallıq hiss olunur. Onun üçün də mən əvvəlki dövrlərə nisbətən bu seçkilərdən sonra fəallığın kifayət qədər aşağı düşməsi düşüncəsində deyiləm. Fəallıq olacaq, müəyyən dəyişikliklər də olacaq. Yeni insanlar da olacaq. Ən azından artıq əvvəlki o praktika, əvvəlki əməl dəyişəcək. Prezidentliyə namizədini siz də vermişsiniz və bu zaman problemli insanlarla, vətəndaşlarla görüşürsünüz, onları dinləyirsiniz. O vaxtdan indiyə qədər hər hansı bir problemli insanın problemi həll olunmu? Demək, həmin vaxtı bir 100-dən çox şikayəti fayallaşdırmışdıq. Sonra həmin insanlarla yenidən əlaqə saxlandı. Burada bizdə bir qrup yarandı. 3 nəfərdən ibarət. Həmin 3 nəfər bütün həmin o problemi insanlara mobil telefon vasitəsilə əlaqə qurdular. Həmin insanlarla onların problemlərini daha demək ki, ətraflı şəkildə qeyd etdilər, yazdılar. Biz həmin o şikayətləri aidiyyatı üzrə təqdim etmişik və onlardan hələ bildiyimə görə 4-ü həll olunub. Qalanlarının da bir çoxunun həll olunmasını gözləyirik. Ən azından bir neçəsi ilə bağlı şəxsən özüm addımlar atmaq niyyətindəyəm. Digərləri isə artıq aidiyyəti üzrə verilib və biz əlaqə saxlayırıq. Ümid edirəm ki, bir çoxlarını həll edə biləcəyik. Azərbaycanda işdən azad olan məmurlar, əsasən nazirləri, övladları Avropada, Böyük Britaniyada böyük biznesi sahibdir və hətta bəziləri orada uzun müddətdə oturumlar alırlar. Sizcə bu nə ilə əlaqədardır? Yəni ki, əgər bir insan bizneslə məşğul olursa, ya istər Azərbaycanda, istər xarici ölkədə, bu normaldır. Amma təbii ki, Avropada biznes qurmaq, bizneslə məşğul olmaq daha asandır, daha perspektivlidir, daha qazancılıdır və siyasi riskləri də azdır. Amma ki, əgər Azərbaycanda uğurluq pullarla, Azərbaycan xalqından uğurlanmış pullarla bir biznes qurulursa, hər hansı bir məmurun övladı Azərbaycandan çıxarılan qara pullarla gidib orada özünə biznes qurub imperiya yaradırsa, təbii ki, Avropanın qanunları da sərtləşir. O pullar gec-tez onların əlindən alınacaq, onların biznesi bağlanacaq və onların özlərində həbslət üzləşə bilərlər. Və zaman gələcək onlar o ötdikləri qara pulları yuduqlarına görə və yaxud Azərbaycandan çıxartdığı pullara görə də cavab verməli olacaqlar. Təbii ki, qanunun iki tərəfi var. Ümumiyyətlə, hər bir cinayətin iki tərəfi var. Və o biri tərəfi də mütləq şəkildə işləyəcək. Və ümumiyyətlə, mən bu düşüncə deyəm ki, Azərbaycandan kim qeyri-qanuni yollarla pul çıxarırsa və gedib Azərbaycan xalqından uğurladığı pullarla xaricdə özünə biznes qurursa, həmin o biznesdə Azərbaycana qaytarılmalıdır, həmin pullar Azərbaycana qaytarılmalıdır və bu işin arxasında duranları da həbsə getməlidir. Sosial şəbəkədə siz Məhəmməd Əmin Rəsulzadə, Vüqar Etmi və Heydər Əliyevin şəkillərini paylaşmışdınız. Bu nə ilə əlaqədardır? Mən onların şəkillərini paylaşmamışdım. Mən onunla bağlı bir status yazmışdım və media bunu çap etmişdi və mediadan paylaşdığım həmin şəkillərdə də o şəkilləri qoymuşdular. Problem yoxdur. Bəli, mən bunu seçki debatlarında da demişdim. Azərbaycanın hazırki real siyasi situasiyası çox mürəkkəbdir. Kifayət Məmməd Əmin Rəsulzadə sevgisi Azərbaycan xalqının qəlbində var. Əbülfəz Elçi bəy sevgisi Azərbaycan xalqının qəlbində var. Heydər Əliyev sevgisi də Azərbaycan xalqının qəlbində var. Qoy, bu olmasın o milyonun qəlbində, amma yəni Heydər Əliyev sevənlər də var. Elçi bəy də, Heydər Əliyev də. Və Azərbaycanda bugün bu insanlardan biri
birindən imtina olunursa, Azərbaycanda siyasi stabillik pozulur, siyasi balans pozulur. Və bugün də hakimiyyətdə yenə Azərbaycan partiyasıdır. Onlar üçün də ən əziz lider Heydər Əliyevdir. Və Heydər Əliyevi biz imtina etsək, Heydər Əliyevin adını çəkməsəm, Heydər Əliyevlə bağlı bu fikirləri səsləndirməsəm, mənim dediyim debatlarda səsləndirdiyim və bugün apardığım da yeni siyasət adlandırdığım modeldə işləməyəcək. Mən düşünürəm ki, bizim bu dediyimiz məsələ sonunda işləyəcək. Azərbaycanda bir siyasi bir balans, stabillik yaranacaq. Azərbaycanda yeni siyasətin, yeni dönəmin əsası qoyulub və bu daha da inkişaf edəcək və Azərbaycanda bir siyasi mədəniyyət formalaşacaq. Mən Azərbaycanda siyasi mədəniyyətin formalaşdırılmasının tərəfdarıyam və bu siyasi mədəniyyətin formalaşması üçün biz Heydər Əliyevdən imtina etsək bu mümkün olmayacaq. Xüsusən də o zaman ki, bugün hakimiyyətdə Yeni Azərbaycan Partiyasıdır. Yeni Azərbaycan Partiyasının da qurucusu Heydər Əliyevdir və bugün də Heydər Əliyev demək olar ki, bütün televiziya ekranlarından hakimiyyət idarələri tərəfindən geniş şəkildə təbliğ olunur. Və bir yandan da onu deməliyəm ki, doğrudan da Heydər Əliyevin müasir Azərbaycanın yaradılmasında rolu var. Bu danılmazdır və biz bunu dansaq, bunu qəbul etməsək, onlar da Elçi bəyə qəbul etməyəcək, Rəsulzadəni qəbul etməyəcək. Bax, bu problem var. Məsələn, baxaq, Cümhuriyyətin 100 illiyi təqdim olunub, amma hələ onunla bağlı bir tədbir olsun belə keçirilməyib. Yəni, prezidentin fərmanı var, Heydər Əliyevin 95 illiyi keçirildi. Amma həm də bu il Elçi bəyin 80 illiyidir. Cümhuriyyətimizin 100 illiyidir. Və mən gözləyirəm ki, hakimiyyət artıq üzərinə götürdüyü öhdəliyi də yetirsin. Məmməd Əmin Rəsulzadəyə, bizim quruca atalarımıza layiq olduqları o dəyəri versinlər. Elçi bəy Azərbaycan xalqının azadlıq simvoludur. Elçi bəyə dəyəri verilsin. Amma hələ ki, bunu görə bilmirik. Və mən ümid edirəm ki, bununla bağlı təzyiqimiz də var və bu baş verməlidir. Ermənistanın yeni baş naziri Paşinyan bir Azərbaycan haqqında səsləndiyi fikirləri, yəni xəbəriniz var. Sizcə o fikirlərlə Azərbaycanı qorxaq adlandırmaqla çəkindiyi üçün bu fikirləri bildirir, ya həqiqətən onun gözündə Azərbaycan qədər zəifdir? Təbii ki, Azərbaycan zəif ölkə deyil. Azərbaycanın ordusu Ermənistan ordusundan zəif də deyil, güclüdür. Azərbaycan Ermənistandan daha çox müasir silahlara malikdir. Azərbaycanın dağıdıcı silahları da var. Sadəcə olaraq Paşinyan küçədən gəlmiş bir siyasətçidir. Populist ritorikadan gələn bir siyasətçidir və onu hakimiyyətə gətirən kütlələrin qəlbinə yol tapmaq üçün, onlara mənəvi təskinlik vermək üçün bunları deyir. Hələ ki, o real siyasətin nə olduğunu bilmir. Kabinetində oturacaq, müəyyən siyasi gedişləri, prosesləri izləyəcək, dünya liderləri ilə görüşəcək, gizli xidmət orqanları onun qarşısındakı faktları qarşısına qoyacaqlar, reallığı görəcək və sonra başını tutub fikrə dalacaq. Doğrudan da küçə siyasəti ilə kabinet siyasəti tamam ayrı-ayrı məsələlərdir, dövlət idarə etmək ayrı məsələlərdir. O, Azərbaycandan demək olar ki, Azərbaycanı qorxutmaq da istəməyib və bilir ki, Azərbaycan bundan da qorxan deyil. Sadəcə olaraq reallıq hissini itirmiş bir siyasətçidir və küçənin ritorikası, küçənin o əhvalı ruhiyyəsi hələ də onun canındadır, hələ çıxmayıb. Təşəkkür edirəm. Buyurun.